Mayın 15-dən etibarən Avro 2020-nin Bakı Olimpiya Stadionunda keçiriləcək oyunlarının biletləri satışa çıxarılıb. Bunun üçün 6 satış məntəqəsi ayrılıb. Biletləri iTicket şirkətinin satış nöqtələrindən və 1-2-3 saylı asan xidmət mərkəzlərindən almaq olar. Eyni zamanda biletləri onlayn şəkildə də əldə etmək mümkündür. Xatırladırıq ki, iyunun 12-sində, 16-sında və 20-sində Bakı Olimpiya Stadionunda Avro 2020-nin 3 qrup oyunu və iyulun 3-də 4-də 1 final mərhələsinin bir qarşılaşması keçiriləcək. Biletlərin qiymətləri 1-ci kateqoriya üzrə 250 manat, 2-ci kateqoriya üzrə 150 manat, 3-cü kateqoriya üzrə isə 60 manatdır. Biletlərin satışına gəlincə... Bilmək istəyirdim, ümumiyyətlə, bu Avro 2020-yə bilet satışlarına maraq nə yerdədir, necədir? Maraq çoxdur. Yəni ki, hal-hazırda düzdür, yaxınlaşan yoxdur, amma sıra hər dəfə çox olur. Yəni ki, insanlar marağı var, gəlir, alır, soruşurlar. Yəni, istənilən qiymətə bilet alanlar var. Yəni, daha çox yerli vətəndaşlar yoxsa xarici? Daha çox yerli vətəndaşlar və daha çox Türkiyənin oyununa alırlar. Aha, gün ərzində nə qədər adam müraciət edir? Təqribi deyə bilmərəm, amma yetərincə çoxdur, satış çoxdur. Yəni, çox maraq var. Ən çox hansı oyunun biletlərini alırlar? Özəlliklə Türkiyənin ikidən, Türkiyə, İsveçrə, Türkiyə Wales'ın oyunlarından çox alanlar var. Keçiriləcək oyunlara maraq isə olduqca böyükdür. Futbol sevərlər daha çox Türkiyənin iştirak etdiyi maçların biletlərini alır. Türkiyəni dəstəkləyir təbii ki, əgər finala çıxsa Türkiyə, biz yenidən bilet almağa fikirləşirik. Gəlmişsən, indi hansı bilet aldın? Biz Türkiyə Wales. Neçəyə aldın? Biz 3-cü kateqoriya aldıq. Türkiyə Wales oyununa gəlmişik. Yəni, biz Türkiyəni dəstəkləyir təbii ki, inşallah Türkiyə qalib olar. Yəni, bizi sevindirər, dost ölkədir. Başda keçirilən yarışlar da hər zaman tamaşaçı rəğbətinə sahib olubdur. Yəni, inşallah Türkiyənin qalibiyyəti də bizi sevindirər. Qeyd edək ki, Avro 2020-nin Bakı Olimpiya Stadionunda 4 oyunu keçiriləcək. A qrupunda 3 maç baş tutacaq. 12 iyun saat 17:00-da US İsveçrə, 16 iyun saat 20:00-da Türkiyə US, 20 iyun saat 20:00-da Türkiyə İsveçrə görüşləri başlayacaq. 4-də 1 final mərhələsinin 3 iyuldakı qarşılaşması saat 20:00-da start götürəcək.